Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı silsilə tədbirlər davam edir. Bu çərçivədə Şuşa Dövlət Musiqili Dram Teatrı Azərbaycan qadınlarının qurultayı ərəfəsində keçirilən konfransa ev sahibliyi edib. Tədbirdə Şuşalı alimlər, elm, mədəniyyət və incəsənət xadimləri, həmçinin şəhid anaları iştirak ediblər. Konfransda qadın haqları, elm, təhsil və səhiyyə mövzularında müzakirələr aparılıb, mühazirələr dinlənilib.